بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على نبينا محمد وعلى آله وصحبه أجمعين. ربمزة الشكر olsun. وجاء الله سلامه صلواته Peygamberimiz صلى الله عليه وسلم onun أهل بيتي أصحابنا üzerine olsun. وجاء الله تعالى bizleri ilim öğrenmeyi de müvaffak eylesin. وجاء الله تعالى her zaman dualarımızı qəbul eləsin. Kimin istəyi arzusu varsa, Allah təala istəyinə, arzusuna çatdırsın. Deyir ki, həqiqətən də problemlər, müsibətlər, bəlalar və ya insanın həyatında çətin durumlar mütləqdir bu. Hər bir insan həyatında olur. Bəzən də olur ki, bu problemlər insanın nəinki bədənini, ruhunu belə incidir. Qəlb kədərlənir. İnsan sıxıntı içərisində olur. Keyfi pozulur, fikri ancaq bu məsələ üzərində qalır, düşüncəsi ancaq bu olur, rahatlıq aradan qalxır. Əlbəttə ki, bu kainatda, biz yaşadığımız bu dünyada problemlərin olması bu uca Allahın ilahi sünnəsidir, yəni qanundur, olacaq bu. Yəni həyatda heç kimsə məsum da yoxdur, heç kimsə də deməsin ki, həyatımda problemlər olmayacaq. Allah təala buyurur Quran-ı Kərimdə: "Vələnəbluvənnəkum bişeyin minəl xəufi vəl-cü'i və naqsin minəl əmvali vəl-anfusi vəs-səmarat və bəşşirəs sabirin." Biz sizləri qorxu ilə, aclıqla, mal mülkünüzün azalması ilə, hətta canınızla belə imtahana çəkərik. Və bəşşirəs sabirin. Səbrənləri müşkülə. Səbrənlər müjdələ. Yəni həqiqətən problemlər rahat bir məsələ deyil. Nə zaman problem daha da çətin olur? Həl yolunu düzgün seçməsən, həl yolunu səhv seçsən, daha da problem böyüyür, böyüyür, böyüyür və təhlükəli duruma keçir. Amma problemlə düzgün yanaşsan, düzgün həl yolunu tapsan, münasib, o zaman ziyan qazanca çevriləcək. İmtihanın nemətə çevrilənəcək. Həmçinin, yəni, doğru yolda olacaqsan. Ona görə də bu mütləqdir, yəni insanın həyatında baş verməsi. Ona görə bunun da bir yolları vardır, deyir. Və bunun açarları vardır, deyir. Yəni hər bir problemin açarı var, hər bir problemin həll yolu var. Ona görə də birinci açar nədir? Bir problemin həll yolu? Əl-i'tiraf. Yəni o problemi etiraf etmək. Bəziləri başına problem gəlir, onun problem kimi baxma, etiraf etmir. Problemi həqiqi mənada düzgün ölçmək və düzgün baxmaq və həmçin problemdən sonra ümitsizliyə qapılıb təslim olmamaq. Subhanallah. İkinci, problemi başına gələndə düşün ki, bundan da böyük ola bilərdi. Yəni, düşün ki, bundan da böyük ola bilərdi. O zaman bu problemi balaca görəcəksən gözündə. Subhanallah. Yəni problemlərə insan deyir, belə baxmalıdır, deyir. Lə iləhə illallah. Həmçinin problemi həllini aradan qaldırmamışdan əvvəl bütün o problemi incəlikləri ilə araşdır. Ondan sonra bunu təhlil elə, gözəl anlamağa çalış. Həmçinin problem haqqında bütün aradan qaldırmasaq, bütün fikirləri həl yollarını araşdır, topla, bir nəticə deyil, müxtəlif yollara bax, sonra doğru nəticə əldə etməyə çalış. Və həmçinin bil ki, hər bir problemin Allahın izni ilə həl yolu var. Və nəfsini buna alışdır ki, həyatında baş verən bu problem balaca bir şeydir. Onu gözündə böyütmə, öz nəfsini sıxıntıya soxma. O zaman sənə yüngül gələcək. Lə iləhə illallah. Sonra nədir? Problemin həllində əl-iman bil-qada vəl-qadar. Allahın qəza və qədərinə iman gətirmək. İnsanın qəlbi üçün bəlzəmdir, deyir. İnsanın, yəni, ruhuna rahatlıq verir. Fərza bimə kütübə və quddira. Allahın sənə təqdir etdiyinlə razı qal. Və bil ki, Allah təalanın istədiyindən başqa bir şey baş verməyəcək. Allah təala buyurur: "Qul lən yusibənə illə mə kətəbəllahu lənə." De ki,
Allahın təqdir etdiyi müsibətlər başımıza gələcək. Başqa şey deyil. O Mevlana, o bizim Mevlamızdır. Və aləllahi fəliyətəvəkkəlil müminun. Möminlərdir, ancaq ona təvəkkül etsinlər. Baxın, bu bütün problemlərin yolunda qızıl açarlardır, sehirli açarlardır. Həmçinin problem olanda ümitsizliyə imkan vermə. Və ya sənin əzimkarlığını qırmasın. Deməli, hər bir problemin çıxış yolu vardır. Bu problemi imkan vermək ki, sənin qəlbini yorsun, fikirlərini dağıtsın, həyatdan səni bezdirsin. Xeyr. Yəni, ən azından o problemə deyir, o problemə qarşı ümidlə, əzimkarlıqla deyir, onu birinci məlub eləməyə çalış. Sonra ətrafında olanlar insanlardan yardım dilə. Ağıllı, ixlaslı, səmimi insanlardan ki, bu problemin həllində sənə kömək etsinlər. Yəni, kimdənsə yardım diləməkdə xəcalət çəkmə. Allah buyurur, və şəvirhum fil əmr. Onlarla məşvərət eylə, məsləhətləş. Sonra, lə təstəcil, tələsmə. Hər bir aldığın qərarın nəticəsini düşün ki, bunu etsən, bunun aqibəti nə olacaq? Subhanallah. Və Peyğəmbərimiz s.ə.v özünə ibrət al. Nədir o ibrət? Tələsmə, lə iləh illallah. Həmçinin hər bir problemdə, müsibətdə ihtəsib li əcr. Allahdan savab qazanan savabı um. Ki mən səbr etsəm, Allah bunun əvəzində mənə savab verəcək. Və düşün ki, ən böyük mükafat Allah dərgahındadır. Bir problem nə qədər böyüdürsə, onun mükafatı da böyük olacaq. Həmçinin Allah dərgahında səbr etsən və savabını Allahdan umsan, Allahın qəza və qədər razı qalsan, o zaman sən savab qazanacaqsan. Lə iləh illallah. Həmçinin bir problemdən xilas olmaq üçün ən güclü yardım nədir? Əl-imanu billah. Allaha iman gətirmək. Və sidqü təvəkkül aleyhi. Təvəkkülündə sadiq olmaq. Yəni, Rəbbimə güvənmişəm. Bütün işlər ona həvalə elə. Allaha qarşı gözəl zəndə ol və şikayətini Allaha elə. Problemini Allaha ərz elə. De ki, və ufavvidu əmr ilə Allah. Bütün işlərimi Allaha həvalə edirəm. Subhanallah. Bəzi problemlərdə, deməli, o sahə üzrə həkimə də müraciət et. Bəlkə də sənin problemin sağlamlıq məsələsidir. Bu, ayıb deyil. O problem aradan qalxması yüngül bir şeydir. Bəlkə müalicə ehtiyacı var. Həm sonra, və səinu bis sabri və salət. Səbirlə, namazla Allahdan yardım diliyin, deyir. Yəni, ilcə ilə Allah, Allaha yönəl. Və istəyin bir sabri və salət, səbirlə, namazla Allahdan yardım edir. Onun səsini azaltdır. Fə bir sabri tuftəhul əqfal. Səbirlə, bütün bağlı qapılar açılar. Və tuhmalul əthqal. Ağır yüklər daşınar. Və yənşərəhül bəl. İnsanın qəlbi rahat olar. Və bir saləti, namazla isə tənqaşı zulmət. Zülmətlər aradan qalxar. Problemlər həll olunar. Rabbus səməvəti vəl-ard, göylərin yerlərin Rəbbi səndən razı qalar. Həmçinin səhər axşam zikirlərinə davamlı ol. Çünki o qorunmaq üçün ən böyük nədir? Qırılmaz, sınmaz bir qalxandır. Subhanallah. Və xüsusən problemlər, çətinlər də. Ələ bi zikrilər tatma aynil qulub. Qəlblər ancaq Allah zikr etməyə rahatlıq tapar. Hər bir problemində, müşkilində bunun təkrarla. Həsbunallah və ni'məl vəkil. Allah bizə kifayətdir. Ən gözəl yardım edən güvəndiyimiz Allahdır. Bununla sən qalib gələcəksən. Sənə sıxıntı baş verməyəcək. Və qalu həsbunallah və ni'məl vəkil. Onlar dedilər ki, Allah bizə kifayətdir. Ən gözəl yardım edən vəkil. Etimad etdiyimiz odur. Fənqaləbu bi ni'məti min Allah. Onlar Allahın neyməti ilə geri qayıtdılar və onlara heç bir zərər toxunmadı. Lə iləh illallah. Ona görə də problem anında möminin sığındığı və ya ən böyük silahı nədir? Çətin anında nədir? Əlbəttə ki, Allaha bağlanmaq. Subhanallah. Lə iləh illallah. Həmçinin təsavvur var. Düşün ki, əyyə müşkilətin təmurru bikə, sənə həyatına davam edən hər bir problem əslində bir bulud kimidir. Buludun əvvəli İldırım, şimşək olsa da sonunda nə gəlir? Yağış gəlir. Rəhmət də Allahın izni ilə. Ona görə də Allaha güvən.
Və bu deyir problemlərdən nədir? Çıxış yollarıdır. Yəni qızıl deyir açarlardır deyir. Subhanallah. Hər kəs buna əməl etsə, inanın problem olmayacaq həyatına və yaxud da ki, problemdən sonra çıxış yolunu tapacaq. Həmçinin müşkilət-i zəvciyyə ən böyük problem. Ər-arvad arasında olan problemlər. Gəlin ona da biraz toxunaq. Subhanallah. Çünki evliliyin əsası nədir? Rahat həyat, sevgi, birlik, bərabərlik, rahatçılıq. Amma bəzən deyir ki, gəmilərin istəmədiyi istiqamətdə küləklər əsər deyir. Subhanallah. Yəni, hər bir evdə problem mütləq var. Problemsiz ev yoxdur. Ər-arvad arasında problemlər var həmişə. Subhanallah. Yəni, bunu hər kəs bilməlidir ki, bu mütləq var. Deməli, özünü sıxıntıya qərq etmə. Deməli, problemi həll etmək mümkündür. Doğru yol seçilsə, həll yolu seçilsə, o zaman nə deyir? Bu problemi həll etmək yolu var. Və xüsusən də ki, ixtilafdan çəkinməklə. Subhanallah. Ona görə də ola bilsin ki, bəziləri ər-arvad arasında olan bu problemi ilk andan böyük bir problem olaraq baxdılar, həll etməyə çalışmadılar və ona çətin gəldi. Əslində, onun həlli deyir, çox deyir, rahatdır deyir. Birinci nə deyir? Gözəl faydalar. Əqul li zəvcəyn. Ər-arvada deyir nəsiyyətlərim. Subhanallah. İzə qadibə zəvc, əgər ər qəzəblənirsə, fəltəskətə zəvcə. Həyat yoldaşı sussun. Və izə qadibəti zəvcə həyat yoldaşı qəzəblənibsə, o zaman əri sussun. Subhanallah. Əmmə qadabın fi qadab, amma qəzəb üzərinə qəzəb, o qəzəbləndi, mən də qəzəbdim deyil, o deyil nə deyil? Dözülməyən bir cəhənnəmdir. Subhanallah. Dözülməyən bir nə deyil? Cəhənnəmdir, deyil. Lə ilah illallah. Yəni, qəzəblənəndə bir tərəf digəri sussun, deyil. Amma bir digər qəzəblənəndə, o birisi də qəzəbin üzərinə qəzəblənəndə, bu deyil, yəni taqəti olmaz insan bunu qaldırmağa. Bu bir cəhənnəm seçib sanki deyir, subhanallah. Həmçin əl-xivar, arada anlaşma, doğru anlaşma. Yəni, söyüş, vurmaq, boşaldıram, boşadım səni sözlər əvəzinə bir-birini başa düşməyə çalışsınlar deyir. Bu sözlərdən çəkinsinlər. Bəzən görsən, kişilər nəyini əsəbləşən kimi boşadım səni, söyüş, vurmaq və s. Bu həl yolu deyil. Lə ilahə illallah. Üçüncü nədir? Aləl bəsməti və sələm. Hər zaman deyir, gözəl danış həyat yoldaşından. Birinci salamla başla, güləriz ol, yumşaq danış. Dördüncü, zənn etmə ki deyir, ancaq sənin evində problemlər var. Xeyr. Problemsiz heç bir ev yoxdur, deyir. Peyğəmbərin evində belə problem olmuşdu. Başqa evlərdə necə olmasın ki? Fəyəsdirir umur. İşləri rahatlaşdırın, çətinləşdirməyin. Lə iləhə illallah. Beşinci, əs-sabr. Səbirli olmalıdır. İnsan təhəmmül etməyi bacarmalıdır. Və kəzmül qeyd, əsəbini boğmalı, bacarmalıdır. Və sitr-i əyb, eybi örtməyi bacarmalıdır. Ər-arvadın ən gözəl sifətləri nədir deyir, ən ali əxlaqları nədir? Bu sifətləri qorumaq, səbir, bir-birinə qarşı dözümlük, qəzəbi boğmaq və eybi gizlətmək. Əgər bunu etsələr, o zaman evladları da xeyirli olacaq, gözəl əxlaq üzərinə olacaq. Altıncı, yəni hər bir xırdı işdə hər incəliyinə yetmə deyir. Ailə onda hər bir problem onda hər bir incəli qazıma. Subhanallah. Yəni, xəyallara başvurma. Allahdan qorx. Allahın sənə verdiyi qismətlə razı qal. O zaman özün də, ailən də rahat olacaq. Və sonra nə deyir? Yedinci. İzə hədəsət müşkilətun fil beyt. Evdə bir problem baş veribsə, ərad o arabası nə olmalıdır? Vəzifələr nə olmalıdır? Yanğın söndürənlər kimi. Lə iləhə illallah. Yanğın söndürən nə edir? Yanğın söndürənlər atəşi söndürürlər. Deməli, evdə problem olanda siz də o problemi aradan qaldırmağa çalışın.
Yəni əksinə atəş üzərinə benzin tökməyin deyir. Subhanallah. Sonra nə deyir? Evladlar üçün nümunə olun. Ən gözəl ev nədir? Evladlar üçün nümunə olan ev. Vahdəllü qadab, qəzəbdən, qışqırmaqdan, səsküydən və ya təhqir edici münaqişələrdən çəkinin deyir. Evdə sevgi olsun, salamatçılıq olsun. Ev ya deyir cənnətdir, ya da zindandır deyir bəziləri evləri. Ən gözəl faydalardan birisi aləzzavuc, kişilər üçün. Heç zaman bir şey olan kimi boşanmaq haqqında düşünmə. Boşanmaq, boşanmaq. Nə olur? Problemi həll eləməyə çalış. Boşanmaq bir dəfəli problemdən qaçmaq deməkdir, amma qaça da bilmirsən. Ailən dağılır. Subhanallah. Ona görə də nədir? Bax, mömin deyir, ailəsində problemlərin həlli belə olmalıdır. Və xüsusilə kişilər üçün deyir, gözəl məsləhətlər də var ayrı. İzə dəxat beytək, evinə daxil olanda salam ver, güləriz ol, zarafat eylə, gözəl kəlimə dinə. Yəni, evə sevinc gətir. Lə ilə ilə. Həmçinin o həyat yoldaşın ki, sənin ailəndə qalmışdı və öz ailəsini sənə görə tərk edib və sənin yanına gəlib, sənin yanında sığınacaqdır o. Və ya sənin gələcəyindir, deyə subhanallah. Və yaxud da ki, ey kişi, hər zaman çalışma ki, həyat yoldaşına başa salmağa çalışan ki, sən filan məsələdə səhv eləmsən, filan şey eləmsən. Yəni, çox üzərinə nədir? Getmə. Və yaxud da ki, sən səhv etdiyin zaman xatanı etiraf etməyə bil. Və ilə ilə. Daima çalışma ki, sən haqlısan, həyat yoldaşın haqsızdır. Həmçinin təəssüf edirəm, səhv etdim, səhvdir, belə kəlmələri istifadə etməkdən çəkinmə deyir. Əksinə, bu kəlmə gözəl bir kəlmədir. Bu kəlmə deyir, atəş, düşmənçi atəşini söndürür. Həmçinin qoy həyat yoldaşın danışsın. Bəzən həyat yoldaşlar çox danışmaq istəyirlər qadınlar. Sən o zaman deyir, sakit otur, ədəblə, dinlə. Bu özü belə deyir, problemlərin həlli üçün ən böyük səbəblərdən birisidir. Belə zənn etmək, sən səsini ucaltsan, səsini qaldırsan və ya onu hədələsən, sən deyir, qazanacaqsan. Əksinə, həyat yoldaşın getdikcə səndən nifrət edəcək. Həmçin evdə olan bir şeyləri təriflə. Həyat yoldaşın yemək bişirərkən təriflə. Evi təmizləyərkən təriflə. Həmçinin deyir, xəyallarla yaşama. Allahın verdiyinlə razı qal. Bəzi kişilər həyat yoldaşlarına elə bir şərtlər qoşurlar ki, sanki həyat yoldaşları cənnət qadın huri indi. Yox. Həmçinin bəzi problemləri göz ardı et. Qüsur görəndə, naqisliyi görəndə və mütləq həyat yoldaşında gözəl əməllər də var. O gözəl əməllərinə görə deyir, tərifləməyə çalış. Həmçinin öz həyat yoldaşını başa qadınlarla qiyas etmə. Və bəziləri filan kəsin həyat yoldaşı belədir. Xeyr, doğru deyil bu. Filan kəslərlə nə eləməyə? Bunu misal çəkməyə. Hər kəs özünə görə, subhanallah. Bəzən də olur, elə olur insanlar. Həmçinin qadın üçün tövsiyələr. Ey deyir, qadın deyir, ərinə şərtlər qoşma deyir. Bəzən elə bir şərtlər qoşur ki, o şərtlər deyir, heç mələklərə peyğəmbərlərdə olmayıb. Bəşər insandır, qüsur var, naqisliyi var. Fardiyi bilməxsum, Allahın qədər qismətlə razı qal. Həmçinin evini cənnət eylə. Həyat yoldaşın evə qayıdanda bütün sıxıntıları, kədəri, yorğunçuluğu o evdə rahatlıq tapsın, aradan qalxsın. Həmçinin həyat yoldaşını, ərini qarşılayarkən gözəl kəlmələrlə qarşıla. Qışqırma, bağırma. Subhanallah. Və ya ilk gələn kimi problemlərdən danışma. Birinci qoy bir rahat, güləriz. Evində rahatı tapsın, sonra problemləri deyərsən. Kişilər təriflənməyi sevirlər. Tərif onları nə inir?
sərxoş edir deyir. Sən də gözəl kəlmələrdən danış. Təriflə ərini. Subhanallah. Həmçinin hətta ərində o sifətlər olmasa belə sən yenə onu təriflə. Yəni paxıl olma. Tərifləməkdə. Həmçinin ey qadın, həyat yoldaşında müsbət xüsusiyyətlərə bax. Allah nə qədər nemətlər verib. O müsbət xüsusiyyətlərə görə səhv tərəflərini unutmağa çalış. Və bir şey bil ki, ey qadın, əgər bir qadın evində xoşbəxt deyilsə, başqa heç bir yerdə xoşbəxt olmayacaq. Deyir ki, həmçinin deyil, insanların müsibətlərini bir yada sal, problemlərini yada sal, o zaman deyəcəksən ki, mənim evində olan problemdən mənə kifayətdir. Subhanallah. Həmçinin gözəl şeyləri etiraf eylə, vəfalı ol. Subhanallah. Həmçinin deyil, həyat yoldaşın evdə oturanda onu mənasız işlərlə deyil, ərin mənasız işlərlə məşğul eləmə. Ona görə deyir ki, bunlar nədir? Gözəl bir faydalardır deyir. Yəni, hər iki tərəf üçün. Hər iki tərəf üçün nədir? Gözəl faydalardır, subhanallah. Yəni, problemlərin deyir həlli üçün. Hər kəs deyir, belə olsaydı, heç bir ailədə nədir? Problem deyir, qalmazdı deyir, subhanallah. Baxın, deyir ki, həmçinin deyir, bütün ailə problemləri üçün deyir, əl-vasfə səhriyyə. Sehirli bir vəsf, yəni açar. İzəxtərəfdə mə zəvcətikə, həyat yoldaşına ixtilaf eləyəndə, arada mübahisə olanda, yəni, səsini yüksəldərək, onu qorxuzmaq, yəni susturmağa çalışma, deyir. Və ya demə, sən yalan danışsın, yalancısan. Deyir ki, o zaman qadın istəyir danışmağa, qoy danışsın, deyir. Danışsın, deyir, sən deyir, bir dinlə, rahat ol, cavab vermə, susmağı bil. Əgər, deyir, səhvin varsa etiraf elə sən özün. Deyir ki, o səhvimdən dönərəm, çalışacağım bir də o səhvi eləməyim. Çünki şeytan məni aldatdı, oynamağa çalışdı. Yəni, hər tərəf deyir, üzrlərini deyir, həqiqətən ortaya qoysalar, o zaman deyir, o ailədə deyir, problem olmayacaq, subhanallah, lə ilə ilə Allah. Yəni, əgər bunlara yol verməsələr deyir, yəni, ailələr niyə boşansın ki? Çox zaman boşanma budur, deyir. Hər iki tərəf bir-birini başa düşmüş, söyüş, vurmaq, qışqırmaq, bağırmaq və sonra nə deyir? Evlər dağılır. Əslində, ər-arvad münasibətlərində olan problemləri həll etmək deyir, çox rahatdır, deyir. Sadəcə deyir, insan səbir, səhvində başa düşər, hər zaman özünü üstün görməyə çalışmaz. Baxın, deyir, ən gözəl vəfada deyir, ər-arvad arasında olan deyir, hekayə nədir? Peyğəmbərimiz s.ə.v. və Xədicə anamız hadisəsi deyir. Lə ilə yox. Düşünün, Xədicə anamız Peyğəmbərimizlə bərabər ən çətin, ən yorğunlu hallarında, ən müsibət, ən əziyyətli hallarında dəvətin ilk başlandığı gündən qadın, Xədicə anamız Peyğəmbərə təsəlli olmuşdu, deyir. Ona yardımçı olmuşdu, deyir. Subhanallah. Onunla bərabər idi. Onun sıxıntılarını aradan qaldırmağa çalışırdı. Ona görə Cəbrail əleyhissalam bir dəfə indi nə dedi? Allah Xədicəyə salam göndərib və onu bir cənnətdə evlə müjdəliyir. Orada o evdir, mirvaridən bir evdir. Orada deyir, qışqırıq, səs-küy yox, yorğunçuluq yox. Çünki deyir, Xədicə anamızın evi orada ərin üstünə qışqırmaq yox, səs-küy yox. Peyğəmbərimiz salsam orada rahatlıq tapardı, deyinmək yox. Peyğəmbərimiz salsam bütün o çətinlərdən sonra o evdə rahatlıq taparırdı. Hətta görəndə ki, Peyğəmbərimiz s.ə.v. üzülüb ona təsəlli olardı. Ona görə Xədicə anamız dünyasını dəyişəndə Rasulullah s.ə.v. o qədər üzüldü ki, o ili kədər ili adlandırdılar. Və hər zaman deyir, Xədicənin o yaxşılıqlarını unutmadı, göz yaşları gələrdi Peyğəmbərimizdən. Hətta Xədicənin rəfiqələrinə hər zaman yaxşılıq edərdi. Bundan böyük deyir, ər-arvad arasında olan deyir, baxın, yəni ailə münasibətində nümunə ola bilərmi? Amma bəzi insanlar, bəzi kişilərə aiddir, bəzi qadınlara da aiddir. Yəni, biz bura tərəf tutmuruq, hər tərəfdə var səhvlər. Bəzən də olur ki, səbəbsiz yerə boşanmağa məhz nədir? Özləri səbəb olurlar, deyir, subhanallah. Baxın, misal çəkir burada müəllif. Deyir ki,
Bir nəfər bir gün həyat yoldaşına oturur kəndlərində. Söhbət edirlər axşam vaxtı. Önlərində də bir torpaq, yəni önlərində torpaq var yəni. Qalə zəvc li zəvcəti. Ər yoldaşına dedi. Nə dedi? Deyir, təsəvvür et ki, əgər bu torpaqda sevgi olsaydı, sən onu üyüdərdin, sonra ondan xəmir yoğurardın, sonra ondan bizim üçün çörək, ləziz çörək bişirərdin. Yəni, əri gözəl bir şeylər danışır, yəni, başa düşdür. Qayək həyat yollaşır ki, mən bunu bacarmaram etməyə. Bacararam, bacarmaram. Əri dedi ki, bacararsan mən dedim etməyə və qəzəbli aldı. Dedi ki, bacarmaram, etmərəm. Ər dedi ki, o zaman sən dedi, mənə asim olursan, səni boşadım, 3 dəfə dedi və neynədi? Həyat yoldaşını vurdu, sonra da boşadı. Səbəbsiz bir söz üzündə. Hansı ki, yəni, aralarında söhbətin sonu dava ilə bitdi, deyir. Hansı ki, orada heç buna ehtiyac da nədir? Yox idi. Yəni, həyat məsələlərində insan gərə diqqətli olsun, yəni, tələsməsin, ailə münasibətlərində insan nədir? Tələsməsin. Yəni, hara tələsirsən, yəni, subhanallah. Çalışın ki, ailələrdir, heç bir şeyə görə nədir? Dağılmasın, deyir ailələr. Yəni, bəzi ailələrdə əlbəttə ki, bu problemlər görürsən ki, həll olunmur və sonunda da Allah qorusun.